Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Özüm də şəhid atasıyam, bir oğlum da qazidir. Oğullarının şücaət göstərdiyi azad Şuşada yaşayacaq Mobil Quliyev başı dik, daha qürurlu gəzəcək Cıdır düzündə. Quliyevlər də daxil olmaqla daha 32 ailənin həyatında bugündən yeni dövr başladı. Elə illərdir doğma Şuşanı adında daşıyan Elza Şuşalı kimi. Biz burada xoşbəxt olacaq. Biz burada yaşayıb, yaradıb, işləyəcəyik. İnşallah balalarımız gözəl yaşayacaq. Vallahi ki, sözlə də deyə bilmirəm. Mən çox sevinirəm. Artıq onlar da doğma yurdunu salamladı. Əzəli torpağa əbədi qayıtdılar. Sevincimiz aşıb-daşıb, çox gözəl, çox qəşəng. 30 il gözlədiyimiz ərzində gəldi köçdü öz vətənimizə, öz yerimizə, öz ev eşiyimizə, çox qəribə. Yəni, sevincimiz həddi yoxdur. Ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, pionier düşərgələri, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış 125 nəfərdən ibarət 32 ailə bundan sonra Şuşada yeni evlərdə yaşayacaqlar. Bugünümüzə şükürlər olsun. Sevincimizin həddi yoxdur. Bu da bizim evimizin simvolik olaraq xarib evinə olan bloğunu, açarı təqdim elədilər. Təşəkkür edirəm hamınıza. Prezidentimizə, xalqımıza, millətimizə təşəkkür edirəm. Şükür bugünümüzə. Sakinlərin növbəti köçü ilə Şuşada 90 ailənin, yəni 349 nəfərin daimi məskunlaşması təmin edildi. Elnur Ələkbərov, Fərid Fəyyazoğlu, Şahnur Qasımova, Müsəlimə Məzadə, ATV Xəbər.